Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Bəşər tarixində ən qanlı cinayətlərdən biri olan Xocalı soyqırımının 27-ci il dönümü ilə əlaqədar fevralın 26-sında Bakıda ümumxalq yürüşü keçirilib. Prezident İlham Əliyev, birinci vitse-prezident Mehriban Əliyeva və ailə üzvləri yürüşdə iştirak ediblər. Ermənistan Silahlı Qüvvələri tərəfindən Rusiyanın 366-cı motoatıcı alayının iştirakı ilə Azərbaycanın Xocalı şəhərinin işğalı və Xocalı soyqırımının törədilməsinin il dönümüdür. 27 il bundan öncə 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni hərbi birləşmələri Rusiyanın 366-cı motoatıcı alayının köməyi ilə Xocalı şəhərinə hücum edərək dinç sakinləri gülləbaran ediblər. Erməni təcavüzkarlarının Azərbaycan xalqına qarşı törətdiyi növbəti kütləvi qırğın 613 nəfərin, o cümlədən 106 qadın, 63 uşaq, 70 qocanın həyatına son qoyub. 1275 dinç sakin əsir götürülüb, onlardan 150 nəfərin taleyi hələ də məlum deyil. 475 nəfər şikəst olub, 8 ailə bütünlüklə məhv edilib. 25 uşaq hər iki valideynini, 130 uşaq isə valideynlərindən birini itirib. Xocalı soyqırımının 27-ci il dönümü ilə əlaqədar fevralın 26-sında Bakıda ümumxalq yürüşü keçirilib. Prezident İlham Əliyev, birinci vitse-prezident Mehriban Əliyeva və ailə üzvləri yürüşdə iştirak ediblər. Yürüş Bakı Dəniz Vağzalı ərazisindən başlayıb və Ana Harayı abidəsinə kimi davam edib. Marşrut boyunca yolların kənarlarındakı monitorlarda, binaların fasadlarında və eyvanlarında dünya Xocalı soyqırımını tanımalıdır. Xocalıya ədalət, Xocalını unutmayın, rədd olsun erməni faşizmi, Xocalı 20-ci əsrin soyqırımı, cinayətkarlar cəzasız qalmayacaqlar, Xocalı soyqırımı 27 il, Xocalı soyqırımı bəşəriyyətə qarşı cinayətdir, Xocalı sözün bitdiyi yer və s. çağırışlar və şuarlar nümayiş etdirilib. 10 minlərlə insanın iştirak etdiyi ümumxalq yürüşünün məqsədi Xocalı faciəsini qurbanlarının xatirəsini ehtiramla yad etmək, erməni faşistləri tərəfindən insanlığa qarşı törədilmiş bu vəhşi cinayəti yenidən dünya ictimaiyyətinin diqqətinə çatdırmaqdır. Vəkil Elçin Sadıqova töhmət verilib. Bu barədə o Facebook səhifəsində məlumat yayıb. Ölkədən kənarda olan vəkil bildirib ki, vətənə qayıdan kimi bu barədə açıqlama verəcək və Prezident İlham Əliyevə müraciət edəcək. Fevralın 25-də Vəkillər Kollegiyasının rəyasət heyəti növbəti toplantısında Vəkil Elçin Sadıqova töhmət verilməsi haqda qərar qəbul edib. Bu barədə məlumatı Vəkil Elçin Sadıqov Facebook səhifəsində yayıb. Vəkil bildirib ki, kollegiya onun iclasda iştirak etmək barədə xahişini nəzərə almayıb, iclas təxirə salınmayıb. Qərarı mənim iştirakım olmadan qəbul ediblər. Vəkillər Kollegiyası bu işdə məni müdafiə etmədi, verdiyim vəsadətlərin heç birini təmin etmədi. Baş prokurorluğun konfidensial görüşünün lent yazısına əsas aslanan məktubu ilə Yunis Səfərovdan alınmış məktub arasındakı ziddiyyətləri araşdırmadı və rəyasət heyəti ümumiyyətlə Yunis Səfərovun adından yazılan məktubda göstərilmədiyi halda baş prokurorluğun həmin məlumatları hansı yolla əldə etməsini yoxlamadı. Azərbaycanda vəkillik etmək ona görə çətindir ki, təkcə dövlət orqanları tərəfindən deyil, rəyasət heyəti tərəfindən də təqib olunursan, hətta rəhbərlik işlərdən imtina etmək haqqında sənə təkliflər də verir. İmtina etmədikdə isə prokurorluq birləşib intizam icraatı başlayıb cəzalandırırlar. Vəkil əlavə edib ki, ölkəyə qayıtdıqdan sonra geniş açıqlama verəcək və ölkə prezidenti İlham Əliyevə müraciət edəcək. Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədyarovun Cenevrəyə səfəri başlayıb. Xarici İşlər Naziri Elmar Məmmədyarov BMT-nin İnsan Hüquqları Şurasının 40-cı sessiyasında iştirak etmək məqsədi ilə Cenevrə şəhərinə işgüzar səfərə yola düşüb. Bu barədə Xarici İşlər Nazirliyindən məlumat verilib. Səfər çərçivəsində Elmar Məmmədyarovun BMT İnsan Hüquqları Şurasının 40-cı sessiyasının yüksək səviyyəli segmentində çıxışı, habelə bir sıra iki tərəfli görüşlər keçirməsi nəzərdə tutulur. PKK tərəfdarları Abdullah Öcalanın sərbəst buraxılması tələbi ilə Avropa Şurasının binasına hücum ediblər. PKK terror təşkilatının 40-dan çox tərəfdarı Fransanın Strasburg şəhərində Avropa Şurasının binasına hücum ediblər. Euronews-a istinadən xəbər verilir ki, onlar binaya daxil olduqdan sonra şüşələri sındırıblar və ətrafa maddi ziyan vurublar. PKK tərəfdarları təşkilatın lideri Abdullah Öcalanın sərbəst buraxılmasını tələb edirlər. Mühafizəçilərin müdaxiləsi nəticəsində qısa müddətli çaxnaşma düşüb, əraziyə polislər cəlb edilib və 43 nəfər saxlanılaraq polis idarəsinə aparılıb. Qeyd edək ki, ötən ildən bəri Avropa Şurasının binası 3 dəfə hücuma məruz qalıb.
İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif istefa verib. İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif istefa verib. İran mediasına istinadən xəbər verilir ki, Xarici İşlər Nazirliyi başçısı qərarını Instagramda açıqlayıb. İranın əziz və cəsarətli xalqı və hakimiyyəti son 67 ay ərzində mərhəməti üçün çox sağ olsun. Mən xidməti davam etdirməyə qadir olmadığıma və xidmət zamanı bütün çatışmazlıqlara görə səmimi şəkildə üzr istəyirəm, deyə Zərif yazıb. Dünən yaşayış binasında baş verən yanğınla bağlı sizə xəbər vermişdik. Bugün də yanğınsız keçməyib, belə ki, Sədərək Ticarət Mərkəzində də yanğın olub. Bakı şəhəri Qaradağ rayonunda Sədərək Ticarət Mərkəzinin ərazisində yanğın baş verib. Hadisə şahidlərinin verdiyi məlumatı görə yanğın bazarın təsərrüfat bazarı hissəsindəki ambarda qeyd alınıb. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri çağırış ünvanına cəlb olunub. Yanğın söndürülüb, xəsarət alan yoxdur. Bu saatlik bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.